Beləliklə, Rusiyanın Qarabağdakı kontingentinə yeni rəhbər gələn General Lentsov da işini separatçılarla görüşdən başladı. Bax, siz bu yeni bir normaya çevrilirmi? Hər təyin olunan yeni Rusiya kontingentinin rəhbəri məhz separatçı rejimlə danışıqlar və onunla işləməkdən başlayır öz işinə. Sevinç xanım, əlbəttə ki, Qarabağdakı o dırnaqarası sülh məramlarının rəhbəri General Lentsov da özündən əvvəlkilərin yolunu davam edəcək. Çünki oradakı ordunun məqsədi Qarabağdakı o 30-40-50 minlik kontingenti girov saxlamaq, özünə bağlamaq və onları vasitə eləyərək bizim torpaqlarımızda möhkəmlənməkdir. Ona görə də onlar hər vəclə çalışacaqlar ki, Qarabağdakı separatçı dəstək ilə, o 10-20 minlik ordu ilə sıx birliklərini saxlasınlar və indi gələn kimi yeni komandan da məhz Qarabağın o dırnaqarası rəhbərliyi ilə görüşdü və sonra da ardınca da yeri gəlmişkən Azərbaycanın rəhbərliyi ilə yox, Ermənistanın müdafiə naziri ilə görüşdü. Çox açıq aşkar Ermənistana doğru atılmış bir addımdır, reveransdır. Mən bir dəfə bu barədə danışmışam. Ermənistan israrla Rusiyadan qopmağa çalışdıqca, Ermənistan özünə başqa bir alternativ düşərgə hazırladıqca, Rusiya əvvəl hədəliyirdi, indi bəzən hədəliyir, bəzən də yalvarır demək olar ki, reveranslar edir ki, Ermənistanı saxlasın yanında. Baxın, dünən BMT baş məclisində keçirilmiş son səs vermədə Rusiya təcavüzkar dövlət elan olunub və bu səs vermədə çox sürprizdir. Mən açığı özüm də gözləmirdim. Amma artıq məlumat var ki, Ermənistan və Qazaxıstan artıq buna səs veriblər. Yəni, Ermənistan bura qədər gedir. NATO ilə birgə təlimlərə qatılır, kollektiv təhlükəsizlik müqaviləsinin sənədlərini pozur, veto edir, onun sənədlərinin qəbuluna imkan vermir. Öz ərazisinə Avropa Birliyinin siyasi müşahidəçilərini gətirir. Fakt ki, NATO-ya və Avropa Birliyinə doğru qəti addımlar atır və Ermənistanı indi öz orbitində saxlamaqdan ötürü Moskvanın təzyiq rıçaqları qalmadığına görə, indi Moskva Ermənistana doğru addımlar atmaqla onu yanında saxlamaq istəyir. Biz elə məhz bunu deyirdik ki, Azərbaycan da qərbə doğru addımlarını artırmalıdır ki, Moskva artıq Azərbaycanın hərəkətlərindən əmin olmasın. Düşünməsin ki, hər necə olsa İlham Əliyevin rəhbərliyi elədiyi Azərbaycan yanında olacaq. Onsuz da avtoritar rejimin çökməməsi üçün o istər-istəməz bizim üçün çalışacaq fikrində olmasın. Onun üçün Azərbaycan açılmalıdır qərbə doğru. Yeri gəlmişkən burada yeri gəlib onu vurgulamalıyam. ABŞ dövlət katibinin belə bir həlledici məqamda, Qarabağ danışıqlarının bu həlledici məqamında da İlham Əliyevlə insan hüquqları və demokratiya ilə bağlı danışıqları aparması sonuncu telefon zəngində məhz bizim dediyimizi sübut eləyir ki, Vaşinqtondan da İlham Əliyevə mesaj verir ki, Ermənistanla nizama salma da, Rusiyadan aralanıb dünyaya, sivil dünyaya inteqrasiya olunmaq da demokratiyasız və insan haqlarsız olmayacaq. Baxın, indi İlham Əliyev hamıya deyir ki, biz ermənilərə konstitusiya əsasında hüquq verəcəyik. İndi İlham Əliyev gərək dünyaya göstərsin ki, o konstitusiya bir şeyə yarayır ümumiyyətlə. Nəyə yarayır o konstitusiya? Əgər o konstitusiya biz azərbaycanlıların, yəni çoxluğun, ölkədəki çoxluğun, hələ mən azlıqdan danışmıram, separatçı azlıqdan danışmıram hələ mən. Biz çoxluğun belə hüquqlarına təminat vermirsə, bizim nə media azadlığımız, nə söz azadlığımız, nə seçib seçilmək azadlığımız, nə toplaşmaq azadlığımız, nə birləşmək azadlığımız, heç bir fundamental azadlıqlarımız təmin olunmursa, hətta o konstitusiya bizi işkəncələrdən, polis zorakılığından, qanunsuz həbslərdən belə qorumursa, hətta Azərbaycan vətəndaşları, həmin bu milli çoxluğun nümayəndələri, əlində silah vətən üçün döyüşən hərbçiləri işkəncə ilə öldürülürsə bu ölkədə, deməli o konstitusiya hələ bir şeyə yaramır. Ona görə də bu zəif arqumentli dünyanın qarşısına çıxmağa ki, biz öz konstitusiyamızın əsasında erməni milli azlığına hüquq və azadlıqlar təmin edəcəyik. Lazımdır ki, həmin o hüquq və azadlıqlar işdə artıq heç olmasa çoxluğa bugün tətbiq olunsun ki, verilsin ki o hüquq və azadlıqlar. Həmin erməni milli azlığına da deyilsin ki, baxın, indi digər azərbaycanlıların malik olduğu bu hüquqlardan sizin də olacaq.
Mən bunu şəxsən belə qəbul edirəm ki, Blinkinin belə bir məqamda, hansı ki dünyada çox böyük geopolitik qarşıdurmalar gedir və o cümlədən regionda sülh məsələsi ən kilid məsələdir. Belə bir məqamda da İlham Əliyevlə məhz insan haqlarından danışması həmin mesajı çatdırır ki, belə getmək olmaz, belə davam eləmək olmaz. Çünki həmin erməni tərəfi də görür ki, buradakı Azərbaycanlı Əlzamin Salayev 84 gündür azadlıq naminə ölüm aksiyası keçirir, qanunsuz həbs olunmasına, canı bahasına etiraz edir, amma siz özünüzü elə aparırsınız ki, heç nə baş vermir bu ölkədə, ölür ölsün. Əgər siz bu ölkənin yerli çoxunluğuna bu şəkildə münasibət göstərirsə, ölür ölsün təfəkkürü ilə yanaşırsınızsa, o zaman əlbəttə ki, beynəlxalq danışıqlarda diliniz gödək olacaq. Ona görə də, deməli, Azərbaycan tərəfindən müvafiq addımlar atılmalıdır. Qaldı ki, Paşinyanın açıqlamalarına, Paşinyanın məhz Rusiyanın həmin o Laçın yoluna nəzarət etməsini tələb etməsinə, burada bir neçə məqam var. Bir ondan ibarətdir ki, biz unutmayaq gərək, əziz həmvətənlər, Paşinyanın sülhlə bağlı, Azərbaycanın ərazi bütövlüyü ilə bağlı bəzi Ermənistanın milli maraqlarına uyğun pragmatik açıqlamalarına görə bizim bəzi həmvətənlər səhv başa düşüblər. Paşinyan Azərbaycan pərəst deyil. Paşinyan erməni pərəst, erməni xalqını təmsil edir və bacardığı qədər bu danışıqlarda Ermənistanın mövqeyini gücləndirməyə çalışır. Yəni bunu biz unutmayaq. Ara bir deyəsən çaşırıq, daha çox şey gözləmək istəyirik Paşinyandan. İkincisi, Paşinyanı möhkəm sıxışdırıblar bu son hadisələrə görə. Biz etiraf eləyək ki, sərhəddə nəzarət buraxılış məntəqəsinin qurulması 2 il yarım bundan öncə İlham Əliyevin yol verdiyi səhvi qismən ona görə deyirəm ki, bu gün də tam işləmir də o Rusiya dırnaqarası sülh məramlarıyla koordinasiya olunmuş şəraitdə və biraz da formal xarakter daşıyır hələ ki o sərhəd buraxılış məntəqəsinin orada olması. Deməli, qismən də olsa onun təmin olunması erməni millətçiləri tərəfindən, diaspora tərəfindən, Rusiyanın o revanşist 5-ci kolonu tərəfindən süngü ilə qarşılanır. Paşinyana qarşı biləsiniz ki, çox böyük kampaniya gedir Ermənistanda və Paşinyan xeyli dərəcədə reytingini itirir bu prosesdə. Çox təəssüf ki, zaman çox keçdi. Bax, buna görə deyirdik də, mən yadınızdadır, dəfələrlə israrla deyirdim ki, 2-ci Qarabağ müharibəsindən sonraki Ermənistan ordusu dağıdılmışdı və Ermənistan özünə gələ bilməmişdi. Pasifist bir deməli mövqe vardı, ovqat vardı. O zaman Azərbaycan sülh prosesini sürətlə aparıb Ermənistandan ən yaxşı şərtləri o zaman ala bilərdik. Bax, zaman keçdi, erməni cəmiyyəti biraz özünə gəlir. İnsan da belədir, millət də belədir. Ən ağır ağrıları da bir müddətdən sonra unudursan, toparlanırsan. İndi Ermənistanda da əhali xeyri dərəcədə toparlanıb, İranın dəstəyi biraz ruhlandırıb, Hindistanın dəstəyi biraz ruhlandırıb, beynəlxalq aləmdən aldıqları dəstək biraz ruhlandırıb, biraz əllərinə pul da keçib, bəzi müasir silahlar da alıblar. Bütün bunların hamısının sayəsində 2 il bundan qabaqçı Ermənistan deyil indi qarşımızdakı. İndi onlar hətta müharibəni də mümkün sayırlar. Artıq siz gördünüz ki, sərhəd toqquşmaları bizim üçün elə də asan başa gəlmir. Biz də itkilər veririk. Əks tərəfdə vuruşur bizə qarşı. Yəni o 2-ci Qarabağ savaşının yaratdığı o kompleks vardı, yaşma qorxusu vardı, Azərbaycan əskəri qorxusu vardı. Biraz azalıb, tam aradan çıxmayıb, canlarından tam çıxmayıb, amma biraz azalıb. Və indi Paşinyana qarşı agresiv siyasət aparılır ki, sən imkan verdin ki, Laçın yolunda Azərbaycan gətirib post qoyub və artıq Qarabağdakı həmin o bizim onların təbirincə o separatçı rejimin taleyi Azərbaycandan xeyli dərəcədə asılı vəziyyətə düşüb. Buna görə Paşinyana qarşı çox böyük bir etirazlar var. Və yəqin ki, Paşinyan həm də buna görə ritorikasını sərtləşdirir, möhkəm hay-küy salıb ki, güya Qarabağda etnik təmizləmə olacaq, güya Azərbaycanın belə bir məqsədi var. Yer gəlmişəm, bunun bizim üçün faydası da var. Əgər bir halda ki, Paşinyan dünyaya müraciət edirsə ki, onların qorxusu artıq hansısa ərazi iddiası ilə bağlı deyil, onların çağırışları hansısa öz taleyini, öz müqəddəratını təyin etmək ilə bağlı yox, məhz Azərbaycanda yaşaya bilməklə bağlıdır. Güya onlar səmimi şəkildə etnik təmizləmədən qorxurlar. Çox asandır ki, onu biz təmin edək ki, heç bir etnik təmizləmə yoxdur, yaşayın və bununla da Paşinyan yalancı çıxsın. Deməli, indi demək istəyirəm ki, Paşinyanın o sərt ritorikası
ona qarşı hər tərəfdən hücuma keçmiş revanşist qüvvələrin biraz sakitləşdirilməsinə xidmət edir. Və ikinci başı da var. O çox da sadə adam deyil. İlk baxışda sadə löv görünə bilər, amma maraqlı gedişlər edir. Həm də bu müraciətlə ki, Rusiya sən orada qalmalısan, bu sənin mandatındır. Həm də Rusiyanı çətin vəziyyətə qoyur. Rusiya indi necə gəlib bizim oradan postumuzu yığışdırsın? Nə deyib yığışdıracaq və Azərbaycanla, üstəlik də Türkiyə ilə birlikdə müttəfiq olan Azərbaycanla konfrontasiya necə gedə bilər? İlin günün bu vaxtında bir Bahmutu almağa gücü çatmır. Fikir verin bu günləri bütün Türkiyədəki seçkilərlə bağlı Rusiya necə həyəcan keçirdi. Türkiyədəki seçkilər heç Azərbaycanda bəlkə o qədər müzakirə olunmur, nəinki Rusiyada. Rusiya nə qədər narahatdır ki, Türkiyənin mövqeyi birdən Rusiyaya qarşı dəyişər. Və belə bir vəziyyətdə Azərbaycanla Türkiyəni qarşısına alsın, o postu oradan götürmək üçün hansısa bir hərbi əməliyyata başvursun. Buna gedə bilərmi Rusiya? Gedə bilməz. Və Paşinyan bunu başa düşür. Paşinyan başa düşür ki, artıq sərhəd getdi əldə. İstəyir ki, onun məsuliyyətini Rusiyanın boynuna atsın. İndi baxın, o müraciətlər, bax, o gedişin, at gedişinin obri başı da budur. Obri zərbəsi də bundan ibarətdir ki, bir tərəfdən revanşistlərə deyir ki, baxın, mən sizdən də bərk qışqırıram. Mən sizdən də bərk Azərbaycanın əleyhinə bəyanatlar verirəm. Obri tərəfdən də məsuliyyəti atır Rusiyanın üzərinə. Rusiyanın üzərinə məsuliyyəti atır ki, gəl, bu sənin mandatındır. Sən öhdəlik götürmüsən ki, bu Laçın dəhlizinə sən nəzarət eləyəcəksən, onlar hələ o havadadılar. Artıq Laçın dəhlizi olub Laçın yolu. Amma onlar hələ o havadadılar ki, 9 noyabr üç tərəfli razılaşması ilə sən nəzarət eləməlisən, axıra qədər sən nəzarət elə, məsuliyyəti üzərindən atır. Əslində Azərbaycanın da üzərindən atmış olur. Məsuliyyət qalır Rusiyanın üzərində, Rusiya da onu həll eləyə bilməyəcək. Deməli, Ermənistanın daxilindəki o Rusiya pərəst revanşist qüvvələrə deyəcək ki, sizin o güvəndiyiniz, həmin o arxa bildiyiniz Rusiya bizi bu vəziyyətə qoydu. Baxın, mən də onlara dedim ki, sizin mandatınızdır, gedin o postu oradan götürün, biz sizdən tələb eləyirik, mən barışmadım ki, bu postla. Demədim ki, Azərbaycanın bu hüququdur. Amma Rusiya eləmədi, bizi bu vəziyyətə Rusiya salıb. O argumenti əldə eləməkdən ötürü Paşinyan bu hayküyü salıb. Ona görə də hesab edirəm ki, bizim tərəfimizdən indi xoşgörülü bir siyasət aparılmalıdır ki, biz sərhəddə öz nəzarət buraxılış məntəqəmizi qoymuşuq, oradan heç bir adım da geri getməyəcəyik, çünki bizim oradakı nəzarət buraxılış məntəqəsi hərbi qüvvələrin Azərbaycan ərazisinə keçməsinin qarşısını almaqdan ötürüdür. Biz öz sadə erməni kökənli vətəndaşlarımızla onlarla heç bir düşmənçilik etməyəcəyik. Onların gəliş-gedişinə mani olmayacaq. İlkin addımlar atılıb, bunu davam eləmək lazımdır. Qaldı ki, Rusiyanın o dırnaqarası sülh məramlarının ölkəmizdən çıxarılması ilə bağlı bu barədə Azərbaycan rəhbərliyi vaxtaşırı danışmalıdır. Çünki elə vəziyyət yaratmaq lazımdır ki, birincisi, Rusiya hələ 25-ci ilə qədər burada qalmağı özü üçün böyük bir uğur saysın. Başa düşsün ki, B planı da var. 25-ci ilə qalmaya da bilər. Ona görə birincisi ona təzyiq eləmək lazımdır. Biraz əvvəl dedim axı, baxın, Ermənistan alternativ siyasətlər yürüdür deyə Rusiya onun ətəyindən yapışıb ona revanşlar eləyir ki, getmə. İndi Azərbaycan da oxşar siyasət aparmalıdır. Azərbaycan bir, Avropa Birliyi və ABŞ-la münasibətlərini dərinləşdirməlidir. Bu məsələ belə asan həll olunmur. Sabahları dedin ki, Rusiya sülh məramları buradan çıxsın, onlar da çıxdılar. Xeyr, bu bir prosesdir. Bu proses bir neçə ayaqdan ibarətdir. Birinci ayaq bundan ibarətdir ki, Azərbaycan Qərblə, ABŞ və Avropa Birliyi ilə münasibətlərini dərinləşdirməlidir. Bax, bu sazişi Avropa Birliyi ilə hansı məqsədlə, hansı belə uzaq görən siyasətlə, dırnaqarası deyirəm mən əlbəttə bu uzaq görən sözünə, uzadırlar. Axı, bizim Avropa Birliyi ilə yaxın olmamızın alternativi yoxdur. İndi bax, o sazişi imzalamaq lazımdır. Həm NATO ilə, həm Avropa Birliyi ilə, ABŞ-la iki tərəfli qaydada, Böyük Britaniya ilə əlaqələr sıxlaşdırılmalıdır. Rusiya başa düşməlidir ki, Azərbaycan tam artıq hazırlanıb ki, Qərblə inteqrasiyaya gedə bilsin. Amma bu da elə belə baş vermir axı. Bu günləri indiki daxili siyasətlə İlham Əliyev istəsə də o alınmayacaq. Deməli, nə etmək lazımdır? Ölkənin daxilində daxili siyasət dəyişməlidir. Vətəndaşa münasibət dəyişməlidir. Müxalifətə münasibət dəyişməlidir. Mətbuata münasibət dəyişməlidir. Bu artıq bizim üçün milli təhlükəsizlik məsələsidir.
Qarabağ məsələsidir, Ermənistanla sülh məsələsidir, Rusiyanın caynağından xilas olmaq məsələsidir. Nə? Hüququn aliliyinə hörmət eləmək. Müxalifətə qarşı təzyiqləri dayandırmaq, sərbəst toplaşma azadlığına meydan vermək, ölkədə demokratik hav-havanın yaranmasına doğru addım atmaq. Baxın, indi hazırlaşırlar ki, bir müddətdən sonra bir əf fərmanı olacaq. O əf fərmanı formal olmamalıdır. Nə qədər olub ki, ölkədə əf fərmanları olub, bu əf sərəncamları formal xarakteri daşımamalıdır. İndi fürsət dəsində bunu Azərbaycan hakimiyyəti başa düşməlidir ki, bu fürsətdir ki, sifəti saxlamaqla addım-addım demokratiya keçid olunsun. Onsuz da bunu biz eləməliyik. Bunu biz eləməsək, müasir dünyada bizim yerimiz olmayacaq. Rusiyadakı avtoritarizmin məğlubiyyəti zaman məsələsidir. O məğlubiyyət labüddür. Və sonra nə olacaq Rusiyanın himayəsinə sığınmış bu avtoritar rejimlərin taleyi? Ona görə də, deməli, Azərbaycan həmin o dırnaqarası sülh bəramların Qarabağdan çıxarılmasına zəmin yaratmaq üçün bu iki işi günü bugündən etməlidir. Ölkənin daxilində demokratikləşmə və milli birlik, həmrəylik istiqamətində müəyyən addımlar atmaq, gərginliyi götürmək, Avropa standartlarına yaxınlaşmaq, biz onsuz da bir günə, bir ilə Avropa standartına çatası deyirik. Amma addımlar atmaq, heç olmasa siyasi məhdudları azad eləmək, sərbəst toplaşma azadlığı, media azadlığı kimi məsələləri təmin eləmək, ölkədə demokratik seçki üçün ilkin zəmini formalaşdırmaq. Zaten Avropa parlamenti bunu bizdən tələb eləyir. Digər Avropa qurumları da bunu tələb eləyəcək. Və paralel olaraq qərb quruluşları ilə yaxınlaşmaq, paralel olaraq üçüncü istiqamət Rusiya ilə ritorikanı sərtləşdirmək. Açıq demək ki, bəli, Rusiyanın Qarabağdakı sülh məramları öz vəzifələrini bu günə qədər yerinə yetirməyiblər. Bu barədə danışmaq lazımdır. Biz danışmırıq. Bizim danışmağımız amma yetmir axı, biz müxalifətdir. Ölkənin rəsmiləri bu barədə danışmalıdır ki, həmin o üç tərəfli bəyanatda, dördüncü maddədə nəzərdə tutulmuş Qarabağdakı separatçı silahlı qüvvələr Azərbaycan ərazisi tərk eləməlidir, müddəası icra olunmalıdır. Qarabağın daxilindəki kommunikasiyalar açılmalıdır. Bu proses getməlidir və paralel olaraq biz Rusiyanı buradan sıxışdırdıqca Qarabağ icması ilə müəyyən ən azı başlanğıc üçün kommunikasiyalarla bağlı müzakirələrə başlamalıyıq. Lazımdırsa birinci mərhələdə hansısa qoy vasitəçilər də olsun. Mən başa düşə bilmirəm açıqı, bu nə isrardır ki? Nəyə görə məsələn Azərbaycan hökuməti Rusiyanın vasitəçiliyi ilə gedib Xocalıda Rus komandan da başda oturmaqlar, başlarının üstündə də imperialist generalların şəkilləri olmaqla danışıqlar aparmağı uyğun bilir, amma məsələn Avropa Birliyi belə bir vasitəçiliyə gəlsə niyə pis olar ki? Nə olur ki onda? Gürcüstan müstəqil dövlətdir. Bir il bundan qabaq orada iqtidarla müxalifət arasında münasibətlər gərginləşmişdi. İqtidar və müxalifət diyaloguna vasitəçiliyi Avropa Birliyi elədi. Pis oldu, gərginlik aradan götürüldü. Yaxud məsələn uzaq 90-cı illərdə, 2000-ci illərin əvvəllərində ATƏT özünün keçirdiyi tədbirlərdə Azərbaycanda iqtidarla müxalifəti bir masa ətrafına toplamırdı. Yəni beynəlxalq təşkilatların bu mandatı olmalıdır. Və nəyə görə Rusiya xarici qüvvə sayılmır? Çox maraqlıdır. İlham Əliyev Rusiyanı xarici qüvvə saymır. O Xocalıda, məhz Xocalıda gəlib qərargah qurmuş Rusiya generalları azərbaycanlıdır. Onların kabinetində gedib danışıq aparmaq olar ermənilərlə. Amma məsələn Azərbaycanın istənilən bir bölgəsində Avropa Birliyinin vasitəçiliyi ilə Qarabağdakı erməni halilə danışmaq niyə belə böyük bir qüsur olmalıdır ki? Bu iş də görülməlidir. Yəni, bir kəlmə ilə sadə məsələ deyil bu məsələni həll eləmək. Və bunların hamısı olduqca, baxın, deməli, ölkənin daxilində açılım gedir, beynəlxalq aləm açılım gedir, Qarabağdakı erməni əhali ilə kontakt yaranır, artıq əlaqələr yaranır, onların reinteqrasiya proqramı elan olunur, Rusiya ciddi şəkildə tənqid olunur Azərbaycandakı siyasətinə görə, sülh məramlardan öz vəzifələrini yerinə yetirilməsi tələb olunur və uyğun bir vaxtda, Azərbaycan hakimiyyəti üç tərəfli bəyannamənin 9 noyabr üç tərəfli bəyanatının təsdiq olunması üçün Milli Məclisə müraciət edir. Milli Məclisə müzakirələr gedən zaman, məsələn, Vahid Əhmədov necə belə birlikdə, kollektiv şəkildə öz aləmlərində ifşa edirdilər. İndi bu dəfə də düymə basılar, həmin qaydada Rusiya sülh məramlarını ifşa edirlər, sübut edirlər ki, onlar öz vəzifələrinin öhdəsindən gələ bilməyiblər. Ona görə də baxmayaraq ki, dövlət başçısı belə bir sənədi imzalayıb, amma Milli Məclis onu qəbul eləmir. Və
Bundan sonra Azərbaycan hökumətinin vəzifəsi yaranacaq ki, artıq Rusiyaya müraciət eləsin ki, Azərbaycan parlamenti bizim imzaladığımız sənədi ratifikasiya etməyib, artıq Rusiyanın o dırnaqarası sülh məramlarının Azərbaycan torpaqlarını tərk eləmə prosesi başlanmalıdır. Necə, hansısa bir yol xəritəsi biz müəyyənləşdirək, qrafik müəyyənləşdirək, o qrafik çərçivəsində siz bizim torpaqlarımızı tərk eləməlisiniz. Mexanizm bundan ibarətdir və dediyim kimi, amma bunu edərkən sən artıq digər işləri görmüş olmalısan. Sən artıq dünya ilə, öz xalqınla və hətta Ermənistanla işlərin heç olmasa 50%-ni həll eləmiş olmalısan ki, o zaman artıq Rusiyadan bu tələbləri irəli sürmən ciddi qəbul olunsun və Rusiya məcbur olsun bu tələbləri icra etməyə.